Kardeşlerim, azıcık biliyorsunuz ki polis emektaşları burada təhlükəsizliyi təmin etmək için. Onun için de xahişimiz bundan ibarətdir ki, digər insanların hüquqlarını burada qoruyaq, nəzərə alaq, keçilə biləsin. Sağ olun. Bugün bizim dostlarımızın bir hissəsi polis barikadasını yararaq gələ bilməyir. Yanımızda deyirlər. Çünki arxa küçədə barikada var. Ona görə də gəlib çıxa bilməyiblər bura. Halbuki bizə deyilmişdi ki, şərait yaradılacaq öz haqlı tələblərimizi irəli sürmək üçün. Saxlanılıb, Nərmin Şahmarzadə gəlib aksiya yerinə çata bilmir. Hökumət qadınlara qarşı zorakılıq və qətillərin qarşısı almaq üçün kağız üstündə yox, real işlər görməlidir. Mühafizə orderlərinin verilməsində süni bariyerlər aradan qaldırılsın. Qadınların iqtisadi asılığı olmadan müstəqil yaşamlarına töhfə verəcək şərait yaradılsın. Öldürülən ailə istəmirik! O zaman biz bəyanatımızı, yarım qalan bəyanatımızı səsləndirəcəyik. Ötən 2023-cü ildə öldürülən qadın sayı 63-dir. Ailə Qadın Uşaq Komitəsinə gələn müraciətlər 3 dəfə artıb məişət zorakılığı ilə bağlı. Bizim ildən ilə aktual olan tələblərimiz bu ildə qalır. Qadın qətillərinin, qadına qarşı zorakılığın qarşısını almaq üçün kağız üzərində dərc eləmək lazım deyil bu qanunları, effektiv şəkildə həyata keçirtmək lazımdır. Mühafizə orderinin verilməsində süni bariyerlər aradan qaldırılmalıdır. Qadınlar zorakı şəxslərlə barışdırılmalı yox, xilas edilməlidir. Qadınların azad iqtisadi həyatı üçün, yaşamları üçün effektiv proqramlar həyata keçirilməlidir. Və biz öldürən ailə istəmirik, öldürən dövlət istəmirik. Öldürən ailə istəmirik, öldürən dövlət istəmirik. Öldürən ailə istəmirik, öldürən dövlət istəmirik. Biz kız uşaqlarını məktəblərdə bullingə, evlərdə istismara, erkən nigahlara qarşı, erkən nigahlara məruz qalmasına qarşı mübarizə aparacağımızı bu Beynəlxalq Qadınlar Günündə bəyan edirik. Ailə uşaq dövlət problemləri üzrə komitədən bu məsələyə ciddi yanaşmaya səsləyir. Kız uşaqlarının hər hansı bir zorakılıq təhlükəsi altında olmadan evdə və məktəbdə güvənli şəkildə olması üçün hər cür şəraitin yaradılmasını dövlət qurumlarından tələb edirik. Qızların intiharı tək, qız uşaqlarının intiharı tək çıxış yolu olaraq görmədiyi,
vaxtından əvvəl böyümək məcburiyyətində qalmadığı, uşaq kimi böyüyə bildiyi bir həyatın təmin edilməsini dövlətdən tələb edirik. Qızları qoru, gələcəyi qoru! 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 Azərbaycanda əlilliyi olan qadınlar həm qadın olduqları üçün, həm də əlillikləri olduqları üçün diskriminasiyaya məruz qalırlar. Biz bugün həm də onlar üçün duruş göstəririk. Biz onların əlil və qadın olduqları üçün diskriminasiyaya məruz qalmamasını istəyirik və tələb edirik. Ən çox diskriminasiyaya məruz qoyan dövlətdir. Onlar həm təhsil məsələlərində, həm də iş yerlərində inklüzivlik deməli şəraitini tapa bilmirlər, ona görə inkişaf edə bilmirlər. Daha çox evlərə qapalıdılar və onların hüquqları tapdalanır. Biz həm də bugün burada əlilliyi olan qadınların hüquqları üçün də duruşu gətirmişik. İş yerində bərabər əmək və bərabər ödəniş və iş yerində ayrı seçkiliyə və qısnamaya məruz qalmadan əlverişli şəraitdə çalışmaq haqqımızdan əl çəkməyəcəyimizi vurğuluruq. Və bu yolda qarşımıza çıxan bütün maneələri yıxmaqdan çəkinməyəcəyimizi bildiririk. Dövlət qurumlarının qadınların iş həyatında rast gəldiyi problemlərin həlli istiqamətində düzgün şəkildə çalışmağa dəvət edirik. Və valideynlik məzuniyyətinin yükünün sadəcə qadınların üstünə düşməməsini və onların öz peşələrindən ayrı qalmayacağı şəkildə tənzimlənməsini tələb edirik. Biz qadınların öz potensiallarını göstərə biləcəklər və onların inkişafına dəstək olacaq və onların inkişafına şərait yaradan ədalətli, inklüziv iş yerləri tələb edirik. Yaşasın qadın işçilər! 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 Bərabər əmək, ədalətli maaş! Bərabər əmək, ədalətli maaş! Bərabər əmək, ədalətli maaş! Bərabər əmək, ədalətli maaş! Peşələrini vicdanla yerinə yetirən və Azərbaycan hökumətinin elə məhz buna görə həbslə cəzalandırdığı jurnalistlər Sevinc Vaqif qızı, Nərgiz Absalamova, Elnarə Qasımova, Sevinc Vaqif qızı, Nərgiz Absalamova, Elnarə Qasımova. Peşələrinə sadiq qalan bu cəsur qadınlar korrupsiya cinayətlərini ortalığa saçdığı həqiqətləri göstərdiyi üçün həbs olunublar. Biz Azərbaycan hökumətindən jurnalistlərin haqqı olan azadlıqlarını və siyasi repressiyalara son qoymağını tələb edirik. Həbs olacağını bilə-bilə ölkəsinə tələsən, təyyarə nərdivanlarındaca tutulan jurnalist Sevinc Vaqif qızının gülüşü və məğrurluğu ilə məhkəmə hakimlərini utandıran Nərgiz Absalamovanın həbs çantasını öncədən yığan, içinə qırmızı pomadasını qoymağı unutmayan Elnarə Qasımovanın o dimdik duruşundan güc alaraq duruş sərgiləyirik! Burada duruş sərgiləyirik! Bu səbəbdən qadınların sağlam və təhlükəsi mühitdə yaşama hüquqlarının bərpasında və o cümlədən bu hüquqların bərpa edilməsində qadınların haqq səsinin zorakılıqla qarşısına alınması, soyun qoyulmasını tələb edirik. Biz dövlət tərəfindən həyata keçirilən qəddarlıqlara, o cümlədən for və formaya qarşı anti-humanist davranışlara və vəzifəli şəxslər tərəfindən təbii resursların talan edilməsinə, istismar edilməsinə və ətraf mühitin çirkləndirilməsinə qarşı çıxırıq və o cümlədən də bu sahədə öz haqq səsləri zorakılıqla susturulan qadınlara həmrəy olduğumuzu bildiririk. Bildiyimiz kimi, iqlim dəyişməsinin qadınlara təsiri çox böyükdür və bu sahədə də ölkəmizdə keçiriləcək COP29 İqlim Komitəsində yalnız tənqidi fikirlərdən sonra qadınların bu komitədə üzv olmasını istəyirik və patriarxal idarə etmə sistemi qurbanı olmayacağımızı bəyan edirik. Təbiəti yox, sistemi məhv et! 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 Təbiəti yox, Sistemli xarakter daşıyan zorakılıq və ayrı seçkilik hallarına susmuruq və Azərbaycan hökumətinə səslənirik.
Bütün vətəndaşların, o cümlədən LGBTQ plusların və onların hüquqlarını müdafiə edənlərin ifadə, birləşmək, dinç toplaşmaq hüquqlarından effektiv istifadəsi təmin edilsin. Bu azadlıqların məhdudlaşdırılması zamanı ictimai sağlamlıq, ictimai asayiş, ictimai əxlaq kimi hal anlayışlardan sui-istifadə edilməsin. Cinsi orientasiyasından, gender kimliyindən asılı olmayaraq məhsulluq, təhsil, səhiyyə, mənzil təminatı və mülkiyyət sahələrində ayrı seçkiliyin bütün formalarını qadağan edən qanun qəbul edilsin və effektivliyi qorunsun. Hormon terapiyası LGBT pluslar üçün əlçatan olsun, qanuniləşsin. Cinsi orientasiyası, gender kimliyi motivli cinayətlər nifrət cinayətinin bir növü kimi tanınsın və ağırlaşdırıcı hal olaraq cinayət məcəlləsinə əlavə edilsin. Queerlər də buradadır, queerlər də buradadır. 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 Biz Beynəlxalq Qadınlar Günündə müharibənin gürültüsü altında diqqətdən kənarda qalan qadınların danışılmamış hekayələrinə diqqət çəkmək istəyirik. Münaqişə nəticəsində zorakılığa məruz qalan, köçkünlüyü yaşayan, eyni zamanda parçalanmış ailələri bərpa etmək yükünü çiyinlərində daşıyan saysız-hesabsız qadın var. Qadınların hüquqlarını, təhlükəsizliyini əlindən alan, nəsillərdə qalıcı izlər buraxan münaqişələri pisləyirik və hökumətdən, müharibədən təsirlənən qadınların ehtiyaclarına cavab verən siyasət və proqramların qəbul olunmasını tələb edirik. Biz bu möhkəm qadınların həyatda qalmaq uğrunda mübarizəsini anır, onların yanında duruş sərgiləyirik! Duruş sərgiləyirik! Birləşsinlər qadınlar! Susmaq yoxdur, isyan var! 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 Dostlarımızdan biri Nərmin Zəki aramızda yoxdur və o barikadaların birində saxlanılıb və ondan hazırda heç bir məlumat ala bilmirik. Mən onun bəyanatını səsləndirəcəm hazırda. Əgər xəta oldusa, mənim bəyanatım deyil və bu həmin adamın burada bəyanatını səsləndirməməsi sadəcə bu polislərin günahıdır. Və Nərmin Zəki özü də tənha anadır. O istəyirdi bu çıxışa səsləndirsin. Başlayaq. Tənha analar ağır iqtisadi yük altında yaşayırlar. Onlar həm övladlarının qayğısına qalmalı, həm də övladlarının maddiyyatını təmin etməlidirlər. Tənha analar ağır iqtisadi yük altında yaşayırlar. Onlar həm övladlarının qayğısına qalmalı, həm də övladların maddiyyatını təmin etməlidirlər. Buna baxmayaraq, onların əməyə ədalətli və ləyaqətli çıxış imkanları yoxdur. Onlar sosial təminat mexanizmində haqq sahibi kimi tanınmırlar. Tənha analar cəmiyyətə stigmatizasiya qurbanıdırlar. Onlar tənha ana olduqlarına görə utandırılırlar. Tənha anaların əməyə ədalətli çıxışı təmin edilməli, onların ləyaqətli sosial təminat imkanları olmalı və onlara qarşı stigmatizasiya bitməlidir. Qadınlara sosial təminat! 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 Feminist tarixin çox vacib detallarından biri olan adlandırma haqqında danışmaq istəyirəm. Ümumiyyətlə, bizim problemlərimizdən biri budur ki, biz cinayətkarı cinayətkar kimi, zorakı şəxsi zorakı kimi adlandıra bilmirik və buna ümumiyyətlə imkan verilmir və normallaşdırılır. Ona görə də bugün adlandırmadan danışacağım, bəyanatım o haqda olacaq. Patriarxat tarix boyu qadınların görüb hiss etdiklərini ifadə etmək, adlandırmaq haqlarını əllərindən almağa çalışıb. Beləliklə cəhd ediblər ki, qadınlar zorakılıq, qısnama, diskriminasiya və bənzəri mizogenist aqları edən adamları adları ilə çağırmasınlar. Lakin biz qadınlar tarixin mübarizəmizdə bədəllər ödəmək bahasına olsa da onları adları ilə çağırmaqdan boyun qaçırmamışıq. Əksinə, sistemlərin bəslədiyi zorakı, qatil, qadın düşmanı, istismarçı, təcavüzçü adamları adları ilə çağıraraq hər zaman duruş sərgiləmişik. Biz həmin mizogenist şəxsləri adları ilə xitab edərək hərəkətlərindən boyun qaçırmağa fürsət verməmişik və onları bəsləyən sistemlərdən də adlarına uyğun məsuliyyət daşımağı tələb etmişik. Tələb edirik və tələb edəcəyik. Biz zorakılıq, qısnama edənin hərəkətlərinin ər, ata, qardaş, kişi, imtiyazlı kimsə adı altında normallaşdırmasına imkan verməyəcəyik. Dəyərli bəy,
Değerli bey, biz kimliğinden asılı olmayarak bu şəxsləri adıyla çağırmağı seçirik və çağıracağıq. Və unutmayın ki, patriarxat sizin sağlamlığınıza ziyandır. Və ən əsası, mənim plakatımı polis cırmışdı, ona görə də polis cırmışdı, plakatda yazmışdım ki, hər kəsi adıyla çağıracağıq. Diktatoru diktator kimi, təcavüzçünü təcavüzçü kimi, zorakılıq eləyəni zoraki kimi və dövlət heç bir zorakılıq edən şəxsi ailə dəyərləri normallıq adı altında normallaşdırmamalıdır və o şəxslər cəzasını çəkməlidir. Biz qadınlar heç yerdə qorxmadan bu adamları adları ilə çağıra bilməliyik. Biz onlara tədavüzçüdürsə tədavüzçü deyə bilməliyik. Müdür olmağından asılı olmayaraq, qısnama edirsə qısnama edən şəxs deyə bilməliyik. Haqlarımızı sonuna qədər müdafiə edə bilməliyik. Duruş sərgiləyirik. Bugün də isyandayıq, haqlara isyanlayıq. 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 Qadın qətilləri siyasidir. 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 Barışdırma, araşdır. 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 Qoy bizə qarşı olsun dövlət polis ata əl. O evdən kəfənsiz çıx. Gənclər əsassız zorakılığa son. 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 Səsləndirdiyinə görə təşəkkür edirik. Uğurlar hamımıza, sağ olun. Bütün jurnalistlərə də bizə dəstək olduğu üçün təşəkkür eləmək istəyirəm. Çox sağ olun hər biriniz.